Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sabunçu rayon Dövlət Yol Polisi Şöbəsinin və Baş Dövlət Yol Polisi İdarəsinin xüsusi tağımının keçirdiyi reyd zamanı rayon ərazisində narkotik vasitənin təsiri altında avtomobil idarə edən sürücü saxlanılıb. Biqaz Avtosfera AZ-a istinadən xəbər verir ki, araşdırma zamanı sükan arxasında əyləşən şəxsin tanınmış müğənni Rüzgar olduğu müəyyən olunub. Müğənni tibbi müayinəyə dəvət olunub. Müayinə zamanı isə Rüzgarın narkotik vasitələrinin təsiri altında olduğu aşkarlanıb. Sənədçi bildirib ki, 6 ay bundan əvvəl həmin maddələri xarici ölkədə olan zaman qəbul edib. Çox güman ki, qanda qalıb. Baş Dövlət Yol Polisi İdarəsinin xüsusi tağımının inspektoru polis baş leytinantı Elmir Əmrov bildirib ki, sürücü qoşa xəttin tələbini pozduğuna görə saxlanıldı və qeyri-adekvat hərəkətləri şübhə doğurduğu üçün tibbi müayinəyə dəvət edilib. Müayinə zamanı həkimin rəyi nəticəsində məlum oldu ki, sürücü narkotik vasitələrin təsiri altındadır və bu vəziyyətdə maşın sürür.